Bəli. Əziz dostlar, hörmətli media, mən hamınıza təşəkkür edirəm dostlara. Deməli biz indi bu gün ayın 22-sində saat 11:30-da hakim İlkin Əliyevin icraatında məhkəmə prosesini keçdik. Bu əslində hazırlıq məhkəməsi olmalı idi, amma biz etiraz elədik ona görə ki, hazırlıq məhkəməsi o zaman ola bilər ki, həm vəkillər iştirak eləsin, həm biz sənədlərlə tanış olaq. Biz ilk dəfədir gördük. Aylardır Frank El Capone. Özü Frank El Capone iş adamı deyil. Özünü iş adamı kimi təqdim edən bir adam. Hələ biz onun iş adamı olub olmadığını prosesin nəticəsində sübut edəcəyik. Deməli bu adam Frank El Capone, mən elə bilirdim ki, bu həm də o deyirdilər, öz də deyirdi, arada deyirdi, mən nə bilim, Füzuli Məmməd olan filan. Bax, bu adını, familiyasını dəyişdirib. El Capone, Frank Naxçıvansa. Bax, bax. Çəkin. Vana vətəndaşıdır. Bu, hər halda Rusiya vətəndaşıdır. El Capone, Frank Naxçıvansa. Yəni, adam pasportunda adını, familiyasını... Frank, Rusiyanın pasportu. Rusiya vətəndaşıdır. Deməli, indi məlum olur ki, biz orada onun vəkili də var idi. İş əvvəlcədən yaşdı. Niyə? Adam həm Zahir Qərib oğlunu verib, həm məni verib məhkəməyə. Versin. Bizi ayrı-ayrı məhkəmələrə verib. Adamın işi gücü Azərbaycanın dövlət orqanlarını boş yerdən məşğul eləməkdir. 150 manat məbləğində pulun cavabdehdən tutulması barədə qətnamə qəbul eləyəsin. Qardaş, indi Rasim Məmmədovun yanında Allah onun atasına rəhmət eləsin. Frenkə. O 4 milyon istəyirdi. Deməli, bu 1250 manat niyə bu maddi ziyana düşüb, onu bir araşdıracaq. 10.000 manat niyə mənəvi ziyana düşüb, onu araşdıracaq. Bu 11.250 manatı bu bizdən niyə istəyir, onları araşdıracaq. Amma burada çox maraqlı bir məsələ var. Deməli, 10 iyulda bu mütəxəssis rəyi alıb bu adam, bu mübarək. Alternativ ekspertiza mərkəzi deyilən idarədən. Bakı şəhər, Nəsimi rayon, Əqquliyev 105, 1000 də indeksdir. Deməli, burada... Olmaz Bayramova. İndi qulaq alsın. Adam Frank El Capone adlanan Füzuli Məmmədovun adamıdır. Bizim ərizələrimizdə danışdıqlarımızı Sicilya mafiyasındansan, sən çevriliş eləmək istəyirsən, milyonların başına dəysin. Bu niyə təhqir olur? Ha, bunun milyonları başına dəysin. Hə? Milyonların başına dəysin demək niyə təhqir olur? Hə? Sicilya mafiyasındansan niyə təhqir olur? Biz onu göstərəcəyik. Amma bu alternativ... Ekspertiza mərkəzi adlanan Almaz Bayramova adlı bir mütəxəssisin imzasınca. Kimdir bu ekspertiza mərkəzi? Zərərli bir ekspertiza mərkəzləri azar sözü boğmağa gətirilməməlidir. Ey mişoppalar! Bunlar Azərbaycanda azar sözün inkişafı üçün xidmət eləməlidir. Və bu Franklə bağlı artıq cəmiyyətdə də ifşa olundu, bilirsiniz. Hətta hökumət televiziyaları özləri bunu ifşa edir. Ramiz Mehdiyevlə Ələsanovun dəstəsi və biz bunu məhkəmə proseslərində deyəcəyik. Diasporanı burada bununla qururlarmış Moskvada. Hətta mənə dedilər ki, İlham Əliyevlə görüşmək üçün iki dəfə bundan 200 min alıblar. Birini Ələsanov alıb, birini də Strasburgda alıblar. 4 saat qapının ağzında gözlədiblər. Ondan sonra deyiblər ki, şeyin gücünü də alınacaq. İndi bu ekspertiza mərkəzlərindən, nə bilim, bu yalancı və saxta rəylərlə fikir formalaşdırmayın. İlham Əliyev ölkənin prezidenti 30 dəfə çıxış eləyib ki, bunlar oğrudurlar, bunlar quldurdurlar, bunlar cinayətkardırlar, bunlar... Nə deməyib İlham Əliyev? Getsin həmin bu Ələsgər Mirzəyevlə, bu Aygün Almaz Bayramova prezidentin sözlərini ekspertizadan keçsinlər, görək nə nəticə alınacaq.